qurban arzuluyuram. Bir sözlə təbrik eləyirəm. Şeirlərindən birini bu əziz gündə onun üçün demək istəyirəm. Kükrəsə bu dərdi səhv, tufan qopar, yer əsər. Kim bu naləni kəsər? Qulağımda səs bitir. Ürək cavan, ruh qoca, baxma ağaran saça, sənsizlik, sənsizlik səndən ocaq. Qalbanacaq, bəs tutmaq olmur dəmini, ağlayıram sənimi, ayrılıqlar səmimi, həsrət niyə rəsmini? Ayrılıqlar səmimi, həsrət niyə rəsmini? Sətir sətir azmı, qələmlə görb qazmadım, bu şeiri mən yazmadım. Bu şeiri mən yazmadım. Hisslərimin, hisslərimin rəsmi. Bu şeiri mən yazmadım.